Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Bakı KOB evinin açılışında iştirak edib. Kiçik və Orta Biznesin İnkişaf Agentliyinin İdarə Heyətinin sədri Orxan Məmmədov paytaxtın Nərimanov rayonunda yerləşən Bakı KOB evi barədə dövlətimizin başçısına məlumat verib. Bildirilib ki, sayca üçüncü olan Bakı KOB evinin ümumi sahəsi 11.262 kvadrat metrdir. Üç mərtəbəli binanın ilk iki mərtəbəsi sahibkarlara xidmət göstərilməsi, üçüncü mərtəbə isə işçi heyət üçün nəzərdə tutulub. Bakı KOB evi gün ərzində 5.000 sahibkara xidmət göstərmək potensialına malikdir. Binada yaradılmış görüş, təlim, startup, mediasiya otaqları və konferans zalı da sahibkarların xidmətində olacaq. Bakı KOB evində sahibkarlara 29 dövlət qurumu tərəfindən 150-dən çox, 20 özəl qurum tərəfindən isə 100-dən çox adda xidmətlər göstəriləcək. Sahibkarlar fəaliyyət üçün zəruri olan biznesin qeydiyyatı, lisenziya və icazələrin alınması, biznes planın hazırlanması, güzəşli maliyyə vəsaitlərinə çıxış, vergi, gömrük, kommunal xidmətlərə qoşulma, bank, siğorta və digər məsələlərlə bağlı Bakı KOB evinə müraciət edə bilərlər. Bununla yanaşı, Bakı KOB evində yaradılmış beynəlxalq ticarət, inkişaf və logistika zonasında gömrük və idxal-ixrac əməliyyatları ilə bağlı geniş spektrli xidmətlər də təqdim ediləcək. Diqqətə çatdırılıb ki, KOB evləri sahibkarlara dövlət və biznes xidmətlərinin mərkəzləşdirilmiş qaydada təqdim edildiyi vahid məkandır. Burada xidmətlər operativlik, şəffaflıq, nəzakətlik və rahatlıq prinsipləri əsasında həyata keçirilir. Biznes xidmətlərinin bir məkanda toplanması, vaxta və xərclərə qənaət, operativlik KOB evlərinin əsas üstünlükləridir. Hazırda fəaliyyətdə olan Xaçmaz və Yevlaq KOB evlərində indiyədək sahibkarlara 170 mindən çox xidmət göstərilib ki, bu xidmətlərin 165 mindən çoxu dövlət biznes, 9 minə yaxını isə biznes-biznes xidmətləridir. Sahibkarların KOB evlərinin xidmətlərindən məmnunluq göstəricisi 98%-dir.